Qubadlı Müzəffər Azərbaycan ordusu tərəfindən oktyabrın 25-də erməni işğalından azad edilib. 1930-cu ildə yaradılan rayonun inzibati mərkəzi Qubadlı şəhəridir. Ərazisi 802 kvadrat kilometrdir. Bir şəhər, 93 kənd, 31 inzibati ərazi dairəsindən ibarətdir. İşğal ərəfəsində əhali 30 minə qədər olub. Rayon şimaldan Laçın, cənubdan Zəngilan, şərqdən Xocavənd və Cəbrayıl rayonları, qərbdən Ermənistanla həmsərhəd. Bazarçay, Həkəri, Kiçik Həkəri, Meydan Dərəsi çayları və çoxlu bulaqlar rayonun əsas su mənbəyidir. Qubadlı rayonunun səthi əsasən dağlıqdır. İşğala qədər Qubadlının iqtisadiyyatının əsasını taxılçılıq, heyvandarlıq, tütünçülük, baramaçılıq və üzümçülük təşkil edib. 2 üzümün ilkin emalı zavodu, 1 yağ pendir zavodu, 1 asfalt zavodu, 1 inkubator quşçuluq fabriki, 1 balıq yetişdirmə vətəgəsi, 1 daş karxanası, 1 mərmər sexi, Azərbaycan Neft-Qaz Avtomat Təcrübə Zavodunun filialı və s. fəaliyyət göstərib. Ümumiyyətlə, Qubadlı rayonunda 62 idarə və müəssisə olub. Qubadlıda 180-ə qədər mədəni müarif müəssisəsi olub. 84 kitabxana, 12 mədəniyyət evi və 44 klub, 7 avtoklub əhaliyə xidmət edib. Rayonda 2 uşaq musiqi məktəbi də fəaliyyət göstərib. Qubadlı ilə Bakı arasındakı məsafə 404 kilometrdir. Ermənistanın hərbi təcavüzü nəticəsində Qubadlı rayonu 31 avqust 1993-cü ildə işğal edilmişdi. İşğalın 5 ili müddətində rayon 238 şəhid verib, 146 nəfər əlil olub. Erməni işğalçıları tərəfindən rayon ərazisində geniş sahələri əhatə edən qiymətli ağac növlərindən ibarət meşələr, böyük ehtiyata malik yeraltı sərvətlər, mineral maddələrlə zəngin su mənbələri istismar olunub, özünün qeyri-adi flora və faunası ilə seçilən əsrarəngiz təbiət guşələri dağıdılıb və məhv edilib. Oktyabrın 25-də Müzəffər Azərbaycan ordusu işğala son qoyaraq Qubadlı şəhərini və onun kəndlərini azad edib və rayonun hər bir guşəsində yenidən Azərbaycan bayrağını dalğalandırıb. İndi qalır Qubadlıların öz doğma yurdlarına geri dönməsi və 27 il əvvəl yarımçıq qoyduqları həyatlarını davam etdirməsi.